Yeni ilin gəlməsinə saylı günlər qalıb. Bu bayramı hədiyyə aldıqları üçün uşaqlar böyüklərdən daha səbirsizliklə gözləyirlər. Amma bəzən balacaları sevindirmək məqsədi ilə hazırlanan hədiyyə bağlamaları valideynlərin narahatlığına səbəb olur. İttiya edilir ki, bu bağlamaların əksəriyyətinin içindən sağlamlıq üçün təhlükə törədən keyfiyyətsiz hədiyyələr çıxır. Əməkdaşımız Aytən Sakitqızı uşaqlar üçün təhlükə mənbai olan bu hədiyyələrin qiyməti, tərkibi və keyfiyyətindən danışacaq. Hər il olduğu kimi bu ildə market və dükanlarda, həmçinin bazarlarda uşaqlar üçün şəkillik qardon qutularının içində müxtəlif oyuncaqlar və qida məhsulları olan yeni il hədiyyələri çoxluq təşkil edir. İlk baxışdan rəngarəng -rəng olan bu hədiyyələr təbii ki, balacaların diqqətini çəkir. Valideynlər də içindəki məhsulların keyfiyyətini bilmədən bu hədiyyələri almaq məcburiyyətində qalırlar. Bundan istifadə edən bəzi işbazlar da bayram hədiyyəsi adı ilə vaxtı keçmiş məhsulları əhaliyə satmış olurlar. Özü də hədiyyələrin bəzisinin üstündə heç istehsal tarixi də göstərilmir. Bir cəhəliyi var. Buranın so içində yoxdur. Varsada elə pozulub, yerə vurulub ki, düşün, oxuma olmur. Yalandan deyirlər, ha, təzədir, töküblər, bu var, u var. Evdə açırsan, görəsən yox. Onu uşağa da vermirik. Navam üçün podarka almışdım. Düz içinə baxmamışdım. Amma navam açdı. Şihatdır bir köpüklü deyildi. Yəni bu hədiyələr əlbəttə ki, körpələrə verilir, uşaqlara verilir və orada istifadə tarixi məsələn qeyd olunmur. Bəzən ümumiyyətlə görünmür apardığımız sorğu zamanı bu fikirlərlə razılaşmayan sakinlərə də rast gəldik. İstər qiymət, istərsə də keyfiyyət bəzi sakinlərin ürəyincədir. Sandıq kimi almışam belə, içində hər nə yaxşı olub. Elə bir müddət də elə eynilə qəşəng şokoladlar olub. Qiymətlərə gəlincə yeni il hədiyyələrinin qiyməti 1 manatdan 15 manataadək dəyişir. Təbii ki, qiymət artdıqca qutu da böyüyür. 2 manata 2 manatlıq qəpə, 3 manata, la 5 manata da olur. Problem ondadır ki, o bahalı aldığımız hədiyyələrdə məsələn qiymətə uyğun deməli məhsullar olmur. Satıcılar isə hədiyyə paketlərinin keyfiyyətli, qiymətlərinin isə münasib olduğunu iddia edirlər. Çələbəcə qiymətləri var. Onların hamının üstündə etiketləri olmasa da, içəridəki sənədlərin üstündə soroqları var. Türkiyədən gətirilən mallarımız da çoxdur. Rusiya'dan da gətirilən mallarımız var. Özümüzdə hazırlayır şirkətdən də gəlir. Yəni soroqları yerindədir. Bizdə hədiyyələrin qiyməti 1 manatdan başlayır, 12 manat civarındadır. Tarixlərində problem yoxdur. Tarixləri əl içindədir. Mallar üzərində tarixlər yazılıb. Müştərilər bununla biraz narazıcılığı var. Bir sözlə, uşaqlarımızın təhlükəsizliyi üçün kimyəvi maddələrdən hazırlanan bayram oyuncaqları və hədiyyələrini alarkən diqqətli olmalıyıq. Ən əsası isə övladınızı sevindirmək istəyirsinizsə, ona ya özünüz xüsusi hədiyyə paketləri hazırlayın, ya da alarkən həmin hədiyyənin məhsullarına dəfələrlə nəzarət edin. Aytənsa Kitqızı Elşən Əhmədov Lənkəran